Allahın ağıl qüvvəsini yaratdığı, sonra ona nitq verdiyi zaman ona dediyi əmirlərdir. Və buyurur, ayıl. Mənəm sənə əmr edən, onun üçün sən də hər şeyə əmr edəcəksən. Mənəm sənə qadağan edən, onun üçün sən də nə isə qadağan etməyi bacaracaqsan. Mən sənə görə savab verəcəyəm və birinə əzab düşəcəksə, yenə ağıl qüvvəsinin hansı səviyyədə olmasına görə düşəcək. Birbaşa böyük bir gücü idarə etmək, yəni bir mühərrik rolu oynayır da, yəni can odur. Bədəndə can ürəkdir, həqiqətdə can ağıldır, ruhdur və nəfsdir. Odur can. Bu hədisi bir də sizin huzurunuza təkrar etdikdən sonra və neçə iki gündür ki, biz ağıldan məqsədin əslində insanın nəfs-i natiqəsi olması, onun isə maddə olmaması, maddə bədəndə həbs olunması və bu müstəvidə bu mövzuları danışmışdıq biz sizə. Belə bir hədis də buyurduq ki, möminə icazə versəydi Allah ruhu bədəndə bir saat, bir an, bir saniyə qalmazdı, tərk eləyərdi. Hədisin bu yerini istəyirəm bugün müzakirə eləyək. Birinci bu yerini. Allah ağlı yaratdığı zaman imam buyurur istəntəqəhu, ona nitq verdi. Görək bu nitq verdinin açıqlaması nədir? Yəni nətdi ona? Nitq verdi necə oldu? Belə buyururuq ki, nitq verdi demək onunla həmsöhbət oldu deməkdir. Kəlləməhu, onunla kəlmələr kəsti. Nə üçün bunu etdi? İxracun ləhu ənil vəhşə. Allah ona nitq verməklə onu vəhşət qorxusundan xilas elədi. Allah insanın ağıl qüvvəsini yaradıb, ona nitq verib, onunla həm söhbət olmaqla onu vəhşətdən xilas elədi. Vəhşət nədir? Yəni, inlədikcə, qorxduqca qorxduğun, titrədikcə titrədiyin və ardı kəsilmədən gələn qorxu. Allah o ehsanı ilə ağıl qüvvəsini tək qoymadı. Hədislərdə var ki, qəbir evi ağılın qulağı ilə eşitdiyin zaman hər gün mənəm vəhşət evi deyə nida eləyir. Vəhşət evi mənəm. Ənə beytul vəhşə, vəhşət evi mənəm. Nə üçün? Çünki ənə beytul vəhdə, çünki mən tək qalacağın yerin sahibiyəm. Burada sən qalacaqsın, heç kim qalmayacaq. İndi də insan ağlını xaliqinə tabe et ki, o səni vəhşətdən qoruduğu kimi, sən də bu dünyada ağılla ona itaat et ki, yenidən daha ayrı bir vəhşət qorxusu yaşamayasan. Ağılla ibadətin ardıca gedənlər heç bir vəhşət qorxusu görməyəcək ki, onlar. Çünki ağlını xaliqinə həsr edir, sahibinə həsr edir. Amma bu yanda da bir düşmənin var içində, nəfs. O da istəmir onu eləyəsən, o da istəmirsən ağıllı addım atasan. Nə ibadətində, nə ticarətində, nə elmində, heç nəyində. O istəyir ki, ancaq hər şeyi nəfslə qərar verəsən. Sırf istəklərlə qərar verəsən. Nəfsin istəyi budur. İstəntəqəhu neymətdir. Allah ağlı yaratdı və ona nitq verdi. Bizə lütf elədi, ehsan elədi. Təklikdən bizi xilas elədi. Və tənisun ləhu bil qurbə. Ona yaxınlığını bildirmək üçün ona nitq vermək bir simvol, bir nişanə yaratdı. Demək istədi ki, mən ən çox sənə yaxın olmağı xoşlayıram, ey ağıl. Mən sənə yaxın olmağı sevirəm. Sən də mənə yaxın olmaqla böyüyəcəksən. Amma ağılın da qiymətini bilmək üçün bu yanda bir nəfs qoydu və bizi imtihana saldı.
Bilirsən nə hikmətlər var İmam-ı Baqir əleyhissalamın bu hədisində? Sən bilirsən ümumiyyətlə bu həyat, bu gecə, bu gündüz, bu təbiət, bu fəsillər necə dövr etmədədir? Sən bilirsən mi bunu kim idarə edir? O gün bir hədis oxuyuram. Deyir, yer üzündə elə bir ağac yoxdur ki, o ağacın böyründə bir mələk dayanmasın. Allah ora o mələyi qoymasaydı, bütün vəhşilər gəlib ağacı yiyərdi, məhv edərdi. Yer üzünün ağırlığının öz faydası var. Ağaclar ki görürsən təbiətdə, sən baxdığın ağac deyəndə, yəni bizim sırf gördüyümüz bu balacaları demirəm. Təbiət aləminə bir bax arada. Gör, yer üzündə saysız-saysız o ağacları əkən kimdir? Becərən kimdir? Uzunluğu nə həddədir? Dağlar boyda uzunluğu olan ağaclar var. Hədis deyir ki, ummul ərzdir. Yer üzünün anası da ağaclar elə bil. Bunların hər birini idarə edən bir mələk var. Bunların hər birinə idarə edən bir vəzifə sahibləri var. Və bütün bunlara insan ağlının gücü, ruhunun gücü vasitəsilə, hikmətinə, sirrinə sahib ola bilir, mümkündür. Ona nitq verdi, danışdırdı. Onun izzətli olması üçün onu danışdırdı. İzzət sahibi etdi onu. Sonra buyurdu ki, əqbil, önümə gəl. İndi bunlar hamısı İmam əleyhissalatu vesselam Allahın ağla dediyi bu sözdə önümə gəlin mənası var. Çevril, geri dön, get, Allah əmridir, mənası var. Bir neçəsinə toxunaq. Summə qalə ləhu, Allah müteal sonra ona buyurdu ki, əqbil, önümə gəl, qarşımda gəl, dayan, fə əqbələ. Dilsiz, ağızsız gəldi, dayandı. Fə ədbir, ikinci əmir gəldi, indi üzünü çevir, geri dön, get. Fə ədbərə, üzünü çevirdi, geri döndü, çıxdı, getdi. Gəl və get. İki şey yadınızda saxlayın. Nə deməkdi bu? Allah ağla dedi ki, gəl, o da gəldi. Dedi, get, o da getdi. Nədir, məqsəd nədir? Yaxşı buyururlar ki, gəl deməkdən məqsədi, yəni ona islah edici itayətə işarət. Gəl, yəni itayət elə. Sənə vacib etdiklərimə itayət elə. Get, yəni sənə qadağan etdiklərimdən çəkin. Mənası budur. Bir mənası budur. Bir təfsiri budur. Sənə dedim, gəl. Gəldin, yəni itaət et. Sənin üzərinə vacib dediklərimi. Dedim, geri çevir, get. Yəni sənə qadağan elədiklərimdən çəkin. Biri vaciblər, digəri haramlar. İnsan sənə də bunu soruşacaqlar. Səndən müstəhəb soruşmayacaqlar, narahat olma. Lap dəqiq istəyirsən biləsən. Düzdür, sən müstəhəbləri tərk eləmək vasitəsi ilə savablardan məhrum olacaqsan. Fəzilətlərdən məhrum olacaqsan. Yaxud məkruh işləri etdiyin zaman haram eləməsən də, amma onun bəyənilməyən xisləti sənin canında peyvənd qoyacaq. Bunlar düzdür, amma müstəhəbbi tərk etdiyin üçün əzab görməyəcəksən. Məkruhu icra elədiyin üçün cəhənnəm əzabı görməyəcəksən. Lakin vaciblər və haramlar belə deyil. Onlar belə deyil. Nə qədər bizə buyururlar, vaciblərinizə diqqət edin. Nə qədər bizə deyirlər, haramlardan çəkinin. Ən böyük ibadət iki sütunun üstündə durur. Vacibləri etmək, haramlardan çəkinmək. İndiki insanlarımız edib etmir demirəm, heç yaxşı tanımır hələ hansı vacibdir, hansı haramdır. Tanımadığını necə eləsin? Birinci tanımalıdır.
Birinci vəzifə budur ki, səni yaradan sənin üzərinə bugünkü dövründə işinlə, həyat şəraitinlə uyğun nələri vacib etmişdir. Onu bil. Ondan sonra paralel olaraq nələri sənə haram etmişdir ki, mürtəkib olmayasan ona. Birinci növbədə bunu biləcəksən. Çünki bunun üstündə də altında hesab var. Hesab kitab var. Amma bir adam məsələn baxırsan, görürsən, müstəhəb namaz qılır, müstəhəb dua edir, vacib olan vəzifəsini eləmir. Belə insanlar çox görürsən. Vacib olan bilgilərini öyrənmir. Bəzi elmi məlumatları öyrənməyin özü özlüyündə vacibdir. Misal üçün, dəstəmaz alanda dəstəmazı nə batil eləyirsə, incəliyinə qədər öyrənməyin özü sənə vacibdir. Niyə? Çünki sən hər gün o işlə məşğulsan, o iş sənin vacib olan təklifinin müqəddiməsidir. Orada zərrə qədər xırda səhvə yol verməyin mümkündür ki, sənin ibadətlərinin kürəyində qəzası qalsın. Nə qədər də olub belə şeylər, hələ xırdalasaq, qurdalasaq, nə qədər də içimizdə də bugün var. Kim necə gəldi dəstəmaz alır? Niyə? Çünki vecinə dör ciddiyyət. Çünki vecinə dör hakimin ciddiyyəti. O nəfsinə görə dəstəmaz alır. Nəfsinin ağıl olsa, ağıl onu ciddiyə aparar. Ya həmçinin oruc, ya həmçinin həc, ya həmçinin başqa şey. Bugün elə bil din və şəriət hisslərimizin altında əzilmədədir. Böyük problemdir bu. Quran ayəsi hisslərimizə görə təfsir olunmadadır. Bugün dinimiz sadəcə hisslərimizlə qarşılanır, hisslərimizlə yola salınır. Ağılla qarşılasan, görürsən, yox, belə deyilmiş əslində həqiqət. Başqa bir həqiqət var sözün içində. Gəl və get deməsi budur. Yəni, vaciblərə itaat et, gəl. Haramlardan və çəkin, get. Bu mənadadır. Ən la yəfqudəkə heysu əmərək və la yəraukə heysu nəhaq. İmam əleyhissəlam təqvanı bizə tərif eləyir. Təqva həmən ağıl tələbi. Həmən ağıl. O yerdə ki, Allah səni görmək istəyir, hazır ol. O yerdə ki, Allah səni görmək istəmir, itbat yoxa çıx, olma orada. Ağıl nədir? Gəl ibadət elə, get günahdan çəkin. Təqva da ağıldır, ağıl da təqvadır. Və biz bütün hər şey ağıldır, ağıldır və ya ağılsızlıqdır. Cəhalət nədir? Ağıl haqqında bildiyin bütün məlumatlar, bütün məqamlar ki, biz iki gündə onu təfsir eləmişik, bu da onun üçüncü günü, əksi, əməl olunmaması cahillikdir. Deyirlər, ədəbi kimdən öyrəndin? Ədəbsizdən. Necə öyrəndin? Gördüm, bu ədəbsiz işləri görür, mən görmədim, oldum ədəbli. Ağıl nədir? Biləcəksən. Onun əksi olan hər şey cahillikdir. Cahillik üçün, cəhalət üçün ayrıca düsturlar təfsir eləməyə ehtiyac yoxdur. Cahillik nədir ki, onu da təfsir eləyəsən? Sən ağılı təfsir elə, əksi cahillikdir. Sən ədəbi bil, o ədəbin əksi ziddi ədəbsizlikdir. Sən elmi bil, bilməməyin əksi cəhalət və zəlalətdir. Sən fəziləti bil, fəzilətə yələnməmək zəlalətdir. Önümə gəl, geri çevril, get. Önümə gəl dediyi zaman yaratdığı ağla ali məqamların və uca dərəcələri inayət etməsinin nişanəsidir. Əqbil, önümə gəl. Bunu deməkdir ki, sənə ali məqamları tövsiyə edirəm. Səndə elə bir şeylər yaradıram ki, ali məqamlar sahibi olasan. Bilirsiniz, insan ağıl gücü ilə nələrə qadirdir? Heç təsəvvür edirsinizmi ki, insan ağlı ilə
keçmişə də gedə bilər, ha? Amma mümkündür. Peyğəmbər dedikdə imam aleyhissalamın bizdən istədiyi və Allahın bizim üzərimizə qoyduğu elmi, əməli, bütün təkliflər insanın ağlının nəhayətsiz kamilliyinə görədir. Əmirül müminin deyəndə ki, biz baxarıq şəxsə, damarında axan, o mən öz təbirimlə deyim, damarında axan qanının təzyiqini bilərik ki, hansı miqdarda axır. Bunun qanı necə qandı? Bu qanı hardan alıbdı? Necə becəribdi? Biz baxarıq adama, üzünə, gözünə, tamam. O heç özü haqqında bilmədiyini biz bilirik. Ağıl gücü vasitəsi ilə körpə olduğun zaman nə hansı yeməyi yemisən, onun dadı nədir, qayıdıb onun dadını da öyrənərsən. Hər şey. Və ağılla yaşadığın zaman, ilahi, sən nə əzəmətlisən sözünü dərk eləyərsən. Aleykümselam. Nəfslə yaşasan, nəfslə ibadət də eləsən, o dərk olmayacaqsın. Nəfsini ağlına tabi et, nəinki ağlını nəfsinə nökər edirsən. Bugün dünyamızın böyük problemi budur. Ağıllar, nəfslər həbsxanasındadır. İmamın zuhuru buna böyük fayda yaradacaq, çıxaracaq bir-bir o həbsdən istəyən ağılları. Amma istəməyənin işi yoxdur ki. Bir adam ki, istəmir, ona nə ehtiyac? O istəmir. Boşla geç. Gəl önümə, o deməkdir. Uca məqamlara işarədir. Get, o deməkdir ki, ucalığın qədər tənəzzülün və zülmətin də var səndə. Tənəzzülün və zülmətin də var səndə. Ağıl nəfsə tabi olsa tənəzzüldür. Nəfs ağla tabi olsa təkamüldür. Yəni, içində hisslərlə istəklərin. Buna deyək nəfs. İstəklərini ağlına görə, öncə ağlına müraciət elətdir onu. Gör, ağıl nə deyir? Ağıl da kimin ağlı, ha? Kimin ağlı? Söhbət odur, biz onu da danışacaq neçə dövr. Necə ağıl? O ağıl ki, tamdır və kamildir. Onu müzakirə eləyəndə o yalnız Peyğəmbər və onun mütəhər əhli beytinin vücudunda olduğunu görürük. Bütün Peyğəmbərlərdə də nisbət özlərinə ağıl tam olub, nisbət cəmiyyətə, dövrünə, ümmətinə nisbət hər Peyğəmbərin əqli ümməti içərisində hamının ağlından kamil olub. Amma Peyğəmbərlər içərisində də, onların vəsiləri içərisində də 14 məsumun ağlınla tamı, kəmalı, tamamı mümkün deyil. Yoxdur, olmayıb, olmayacaqdır. Allah orada tamamlayıbdır. Əziz İslam Peyğəmbərində tamamlayıbdır. Əmirül Müminin aleyhissalam və onun balalarında tamamlayıbdır. Xanım Fatimə-i Zəhra salamullahi aleyhə əlin salır, qaynar qazanı əli ilə qarışdırır və heç nə olmur onun dərisinə. Bu nə deməkdir, qardaş? İnsan artıq hər şeyə özü idarə edir. Nəinki hər şey onu öz təsir altına alır. Bizə də bunu deyir, buna görə deyirdilər imanlı olun. Gəlin bizim kimi olun, imanlı olun bunun üçün. Amma biz neynə deyik? Aləmi qatdıq bir-birinə. Dünyanı axirətdən üstün bildik. Nəfsi ağıldan üstün bildik. Maddəni mənəviyyatdan üstün bildik. Sırf nəfslə qərarlar verdik, ona görə biz quyunun indi hansı dibindəyik? Heç özümüz də bilmirik. Həqiqətən, biz heç özümüz də bilmirik ki, indi hansı quyunun dibindəyik? Bura quyudursa bu aləm dibinin harasıdır. O insanlar ki, quyudan da çıxıblar, işıq üzü görüblər. Səma üzü görüblər əməllər cəhətindən, biz amma dibin hansı tərəfindəyik. Cəhalət alıb gedib, təhsilsiz, oxum, Qur'an-ı kərimi oxuyan yox, elə ancaq oxu. Amma məna yoxdur, şərh eləmək yoxdur. Var məna, kimə, kim istəsəyə,
Başa düşmürəm, bu Quran necə kitabdır ki, kim istəsə buna məna versin? Bəs bunun sahibi, bəs bunun müəllimi, kim istəsə Qurana məna verə bilərmi? Gəlsin mənə bir-iki sual verin, versin. Quran-ı Kərimdə namazın şəkkiyyatı haqqında ayə yoxdur. Sırf Quranla istəyirsənsə hərəkət eləyəsən, mən namazın üçüncü və dördüncü rəkətində şəkk elədim. Bilmirəm, üçdəyəm, dörddəyəm, neyniyim? Quranla mənə başa sal. Yoxdur. Quran-ı Kərimdə zəkat nədir, xums nədir, necə incəlikləri var, yoxdur. Mövzusu var, təfərrüatı yoxdur. Deməli, ağıl hökm edir ki, bunu açıqlayan biri olmalıdır və o biri dediyimizin özünə məxsus sifətləri və xasiyyətləri olmalıdır. Bax, bu şeylər Allahın istədiyi kimi deyil deyə biz müəyyən problemləri yaşamaqdayıq. Müəyyən problemləri yaşamaqdayıq. Əgər düzlükdən, axirətdən, səadətdən danışırıqsa, məsələyə həqiqətən ciddi yanaşmaq məcburiyyətindəyik. Çünki bu bizim dünya və axirətimizin səadəti ilə bağlı olan bir məsələdir. Önümə gəl dediyi zaman sırf kamilliyə geri dön, çevril, get dediyi zaman qadağan olunmuş haramlardan çəkinməsinə İşarədir bu ağıldakı söhbət. Bu məsələyə diqqətli olun və heç bir müstəhəbbi, heç bir vacibdən önə salmayın. Birinci vaciblərinizi eləyin. Mütləq.